siz Qurban müəllim, Allahım and olsun, bir daha mən sevindim ki, nə yaxşı mənim yetişim tez olub bu günlərə qalmayıb. Mən o hər o şikəst hərbiçiləri gördüm. O döyüşən oğlanların vəziyyətini gördüm. Mən bir daha dedim, nə yaxşı yetişim tez olubdu. Belə şikəst olub diri olmayıbdı. Mən çox pis oldu. Bəlkə bayağı baxışan danışıqa, həm o gördüyüm oğlana. İki qardaşdır, baxın qurban müəllim, İlham qardaş gördü. Biri şəhid olubdu, birə sizin onu kim TV-də verəcək. O birisi, onun İlham qardaşı xəbər olmadı, onun yoldaşı manələr danışdı orada. İnanın ki, indi nə deyim valla. Ki, ailələr bütün, ana təsəvvür eləyin. Bir qardaş şəhid olubdu. Borcuydu, hamımızın borcudur vətən uğrunda şəhid olmaq. İki övladı qalıb, bir yoldaşı qalıb o ailədə. Baxın, Nicata işgəncə verir, ağır işgəncə, Nicatın qoru şikəstdir, insan şikəstdir. İnsan iki uşaqda Nicatınkidir, bir ailəsi ilə özü. Ailə üst-üstə, qurban müəllim, ailələr məhv olub gedirik, təqdim, mən bunu bir dəfə deyirdim, hamı söz kimi qəbul edirik. Bunlar bir nəfəri məhv eləməyibləri, bunlar bütün Azərbaycan 2003-nə işgəncə görən oğlanları 2003-nə ailə məhv olub dağılıb gedirik. Çox acınacaqlı, dəhşətli bir vəziyyətdədir. Biz bu qədər 3-4-cü ayına keçibdir, bizim elə bir nə prezidentim, mən həmçə demişdim, yenə deyirəm, hamısının adı var, özü yox, milyonları var, heç bizə aidiyyət yoxdur, maraqlanın gedib belə bir insanlara kömək edin də, belə olar, belə dövlətçilik olar. Səbirli olun, səbirli olun, bu məsələ araşdırılanda, indi mən çox şey deyə bilmirəm efirdən, məlum olacaq ki, minlərlə, Ardasa bir 10 minə qədər adam, 10 minə qədər adam ağıllı başlı məhv edilib, psixoloji və mənəvi baxımdan. Ailələr, tayfalar sındırılıb. Təsəvvür edin, kişi gönlü nə hala salınıbsa, kişi öz haqqını bu gündə müdafiə eləmir. Ana, oğlunun öldürüldüyünü bilir. Ayda 600 manat pul almaqla uşağının qanını tələb eləmir ki, mənim uşağımı kim öldürüb? Niyə öldürübsiniz? Elə qorxulublar ki, ailələri, kişiləri. Dəhşətdir bu şeylər.